Bununla əlaqəli hər hansı bir məhdudiyyət yoxdur. Qarşılıqlı razılaşma nəticəsində mehir toydan əvvəl də verilə bilər, toydan sonra da verilə bilər. Toy dediyimiz zaman əlbəttə ki, burada əsas məsələ kəbin məsələsidir. Yəni İslamda mehir toyla deyil, kəbinlə əlaqəli bir hadisədir. Kəbinin kəsilmə prosesi ilə əlaqəli bir məsələdir. Kəbindən əvvəl verilirsə ki, bu tövsiyə olunur. Buna mehri muəccəl deyilmişdir. Kəbinə qədər və ya kəbin əsnasında verilən mehirdir bu. Və mehri müəccəl dediyimiz qarşılıqlı razılaşma əsasında toydan, yəni kəbindən daha sonra verilən bu mehir növü də vardır ki, buna da icazə verilir ki, kəbindən sonra müəyyən müddət ərzində bu mehir kişi tərəfindən qadına verilsin. Tərəflərin bir-birindən ayrılması, boşanma və ya ölüm hadisəsi meydana gəlirsə, mütləq bir şəkildə kişi tərəfindən mehir müəccəl olan, yəni kəbindən sonraya saxlanılan mehir kişi tərəfindən qadına verilməlidir.